O kinematografiyamızın kiçik yıldızıdır, düzdür. Hazırda çox böyükdür, amma xatirələrdə hər zaman balaca uşaq kimi qalıb biri var. Sehirli Xalat filminin rəşidi Azər Qurbanov. Əslən Gəncə şəhərindən olan Azər Qurbanov 1955-ci ildə Balakən rayonunda anadan olub. Orta təhsilini Bakıda Nərimanov prospektində yerləşən 225 saylı orta məktəbdə rus dilində alıb. Azərbaycan dilində demək olar ki, danışa bilməyib. Sonralar da bütün həyatı boyu rus dilində təhsil alıb. 8 il Moskvada oxuyub. Sankt-Peterburqda, Odessa'da yaşayıb. Bakıda cəmi 10 il yaşayan Azər Qarabağ münaqişəsi başlananda yenidən qurma vaxtı dostlarının dəvəti ilə ABŞ-a gedib. Ancaq qısa müddətlik səfər Azərin bütün həyatını dəyişib. Bir gün evlərinə anasına zəng vurub, Bakıya qayıtmaq istədiyini bildirəndə isə anasından gözlənilməz cavab eşidib. Bakıya qayıtma. Bu yaramaz uşağın böyüyüb kim olacağını düşünəndə adamın tükləri biz-biz olur. Ya, o böyüməyəcək! Cəllad! Azər bəy müsahibələrinin birində deyir, doğrudan da geri qayıtmaq istəyirdim, lakin alınmadı. İndi 25 ildən çoxdur ki, burada yaşayıram. Sizə demək istəyirəm ki, ABŞ elə də yaxşı ölkə deyil, bu yanlış fikirdir. Birləşmiş Ştatlar çox varlı ölkədir, lakin insanların yaşayışı o qədər də yaxşı deyil. Hesab edirəm ki, hazırda mənim ölkəmdə vəziyyət burdan yaxşıdır. Burada bəzi insanlar varlıdır, lakin əhalinin böyük əksəriyyəti varlı deyil. Bu yaxşı hal deyil. Hər şey çox bahadır. Nəsə almaq üçün gərək hər gün işləyəsən. Mən Azərbaycanı xatırlayıram, ora üçün darıxıram. Azərbaycan mənim doğulduğum yerdir. Sonradan anası da onun yanına Amerikaya köçüb. Qardaşı və bacısı isə Bakıda qalmağa üstünlük veriblər. 2012-ci ildə onun anası ABŞ-da dünyasını dəyişib və orada dəfn olunub. 1983-cü ildə elə Amerikada ailə həyatı quran Azərin bir oğlu dünyaya gəlib. O 7 yaşında Bir Məhəllədən 2 Nəfər filmində debüt edib. Daha sonra Əcnəbi Qız, Bizim Oynadığımız Dənizdə. İlk Sovet Yugoslav birgə filmi olan Mavi Quş, Yolun Açıq Olsun filmlərində rol alıb. Ancaq ona ən böyük uğuru Sehirli Xalat filmindəki pioner Rəşid obrazı gətirib. Rəşid, sən danış. Otur, otur. 1959-cu il aprelin 4-də Sovet İttifaqından Ay'a bizim kosmik raketimiz göndərilmişdi. Bu raket 65.200 kilometr məsafədən Ay'ın bizə görünməyən tərəfinin foto şəklini birinci dəfə olaraq çəkmiş. Ayın öbür üzündəki ən əhəmiyyətli obyektlər belə adlandırmışlar. Böyük krater dənizi Moskva dənizidir. Onun cənub hissəsindəki körfəz astronavtlar körfəzidir. Kifayətdir. Rejissor Səttar Atakişiyev 1964-cü ildə Sehirli Xalat filmini ekranlaşdırarkən kinosunaq zamanı Rəşid rolu üçün Azər Qurbanovla yanaşı Yaşar Nuri, Ramiz Əzizbəylini də dəvət edib. Sınaq çəkilişləri nəticəsində baş rola Azər Qurbanov təsdiq olunub. Azər rus dilli olduğundan onu Yusif Şeyxov səsləndirib. Yusif Şeyxov müsahibələrinin birində bu haqda deyib, səhnələr çətinliklə alınırdı. Çünki uşaqların sayı çox idi. Hətta 7-8 dublə çəkilən kadrlarımız da olurdu. Bəzən yaxşı alınırdı, tez çəkilirdi. Mənim üçün ən çətin yer çəkiliş vaxtı deyil, səsləndirmə vaxtı oldu. Kadrların birində Rəşidlə Zərifənin ayın sətində qaçdı tutdu səhnəsi var idi. Rəşid gülürdü. Həmin gülüşü ifadə etmək məndə heç cür alınmırdı. Əli Səttar Atakişiyev çox əsəbləşirdi. Dublyaj vaxtı yanımda olan təcrübəli aktyorlar mənə gülməli əhvalatlar və hadisə olmadan necə gülmək lazım olduğunu öyrətdilər. Mənim üçün filmdə ən çətin olan bu idi. Nəhayət səslənmə Əli Səttar müəllimin istədiyi kimi alındı. O, Azərbaycan kinosunun nağılçısı, uşaqlarla da, böyüklərlə də işləməyi bacaran bir insan idi. Rəşid,
Bu kadrların texnologiyanın qıt dövründə necə əziyyətlə çəkildiyini düşünün. Bəlkə də filmin hələ də sevilməsinin səbəbi məhz bu əziyyətdir. Aktyor özü də bu barədə açıqlama verib. Bu filmin necə çətinliklə çəkildiyini xatırlayıram. Bürkülü pavilyon, dözülməz şərait. Həmişə rəhbərliklə qalmaqalda olan və aktyorların işi üçün daha yaxşı şəraitə müvəffəq olan rejissor Əli Səttar Atakiyevin cəsarətini qeyd etmək lazımdır. Lakin bütün çəkilişlər heç də Bakıda baş tutmayıb. Aya uçuş qadrları Minskdə pavilyonda çəkilib. Təsəvvür edin, o vaxt bizim böyük texniki imkanlarımız olsaydı, film necə alınardı? Filmdə Rəşidin ən yaxın dostu və tərəf müqabili Zərifə rolunun ifaçısı Solmaz Hətəmova uzun illər keçməsinə baxmayaraq, filmdə çəkilən uşaqlardan bəziləri ilə əlaqə saxladığını desə də, Amerikada yaşayan Azər Qurbanovla heç cür münasibət qura bilmədiklərini deyir. Hazırda uşaqlarla uzun illərdən sonra heç olmasa sosial şəbəkələr vasitəsi ilə əlaqə saxlaya bilirik. Azər niyəsə əlaqə yaratmaq istəmir. Ya, bu xalatın üstündə lap 100 dənə balıq olsa da, adamı o keçmişə və gələcəyə apara bilməz. Boş sözdür, indi sübut elərəm. O elə bilir ki, biz balaca uşağıq. Lap sənin əylümə tikilib ki. Baxın. Ayravana, ayravana, çəndrika. Bayaq da vurğuladığım kimi Azər Qurbanov Azərbaycan dilində danışa bilmir. Aktyor özü bu barədə deyir. Sovet dövründə xeyli rus məktəbləri var idi. Ona görə də Bakıda ailələrin çoxunda rus dilində danışırdılar. Mən yalnız bir il Azərbaycan dilində təhsil almışam. Bütün həyatım boyu rus dilində danışıb oxumuşam. 8 il Moskvada məktəbdə olmuşam. Həmçinin Sankt-Peterburq, Odessa'da yaşamışam. Bakıda isə ümumilikdə həyatımın 10 ili keçib. Bu səbəbdən Azərbaycan dilindəki boşluqlarım normaldır. Dalım xan səni cinlərin qədər... Bu qocanın qarqışıdır. Sənin nə ixtiyarın var? Cəmat, bu ulduzların göstərdiyi bəladır. Sən elə bilirsən zülmünün qabağını alan tapılmaz, donuzun biri donuz. Nə? Donuz? Azər Qurbanov özü aktyor olmaq istəməyib. Onun sənətdən uzaqlaşmasına səbəblərdən biri də elə bu olub. Azərbaycan dilini bilməməsi və aktyor olmaq istəməməsi. Onu uşaq vaxtı aktyor olmağa anası məcbur edib. Amma özünün başqa arzu və xəyalları olub. Məsələn, estrada müğənnisi olmaq istəyirmiş. Hətta konservatoriyanın vokal fakültəsini bitirib. Amma sonra vəziyyət elə gətirib ki, ABŞ-a gedəsi olub. Hazırda şəxsi bizneslə məşğul olan Azər, İnternet üzərindən onlayn satışla məşğuldur. Həmçinin tibbi daşımaçılıqla bağlı şirkəti var. Şirkət fiziki məhdudiyyətli şəxslərin həkimə, xəstəxanaya aparılmasına yardım edir.